Mingəçevir şəhər polis şöbəsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat zamanı narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olan qadın saxlanılıb. Şəhər sakini Zemfira Xəlilovanın üzərində güclü təsir edici narkotik vasitə daşıması barədə şöbəyə əməliyyat məlumatı daxil olub. Keçirilmiş tədbirlərlə həmin qadın saxlanılıb və şəxsi axtarış zamanı onun əl çantasından külli miqdarda heroin aşkar edilərək götürülüb. Araşdırma zamanı Zemfira Xəlilovanın narkotik vasitəni sosial şəbəkədə tanış olduğu xarici ölkə vətəndaşından onlayn yolla 500 manata aldığı məlum olub. İşlədiyim kafedə mənə tanış elədilər, bir dənə İran vətəndaşı ilə zənglə danışdım və s. narkotiki qoymuşdu Saray qəsəbəsində qapının ağzında daşın altına. Oradan götürdüm narkotiki. Mingəçevirə gəlirdim, axşam idi. Səhər də üstümdə narkotik olanda bazarın yaxınlığında polis əməkdaşları tərəfindən tutulmuşam. Faktla bağlı Mingəçevir şəhər polis şöbəsində cinayət işi başlanılıb. Zemfira Xəlilova təqsirləndirilən şəxs qismində istintaqa cəlb edilib. Onun ətrafında əməliyyat istintaq tədbirləri davam etdirilir. Vüsal Rafiqoğlu, Mirələm Əhmədov, Aran TV, Mingəçevir.